Doğru Xəbər Azərbaycan kanalı quru sərhədlərin açılması məsələsini həmişə gündəmdə saxlayır. Növbəti dəfə millət vəkilləri sərhədlərlə bağlı pozitiv açıqlama veriblər. Deputat Fazil Mustafa əhalinin çətinlik çəkdiyini və quru sərhədlərin tezliklə açılmasının tərəfdarı olduğunu bildirib. Ola bilsin ki, epidemioloji durumla bağlı hansısa problemlər, risklər var. Bəlkə də operativ qərargah bu səbəblərdən quru sərhədlərin açılması ilə bağlı qərar vermir. Konkret olaraq, sərhədlərin hansı səbəbdən bağlı qaldığını özüm də müəyyənləşdirməkdə çətinlik çəkirəm. Hər bir halda bu məsələnin həlli çox vacibdir. Əhali zülmdə qalıb. Düşünürəm ki, bir neçə günə operativ qərargah quru sərhədləri açacaq. Digər millət vəkili Fəzail Ağamalı da sərhədlərin açılma səlahiyyətinin operativ qərargahda olduğunu diqqətə çatdırıb. Mənə elə gəlir ki, operativ qərargahın yanaşmasına hörmət etmək lazımdır. İnsanları başa düşürəm, yəqin ki, qərargahın müvafiq qərarından sonra quru sərhədlər açılacaq deyə o bildirib.